Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bugün sizə Xırdalanda belə bir şəxsi tikilib 5 otaqlı, belə bir geniş həyəti olan ev çəkib təqdim eləməyə gəlmişəm. Evimizin çöl görünüşünü çəkirəm, belə bir çöl görünüşü var. Şəxsi tikilidir, 5 otaqlıdır, təmirlidir, qazı, su, işığı daimidir. Xırdalanda yerləşir, Xırdalan Hündür və Quru ərazisində 119 nömrəli marşrut evin yaxınlığından keçir. Evin belə bir geniş həyəti var. Oturub durmağa, maşını saxlamağa. Kürsülü evdir, yerdən arası 5-6 daş hündürdür. İnşallah burada belə bir podvalı da var. Artıq əşyaları yığmağa. Podval da o baş, bu baş, yəni evin altı, o baş açıqdır. Deməli, daxil orqanımızın içərisinə doğru, evin içərisinə sizi tanış edim. Buraya evimizin dəhlizidir. Burada yerləşir evimizin mətbəxi, belə bir geniş mətbəxi var. Burada solda yerləşir evimizin qonaq otağı. Qonaq otağı da genişdir, işıqlıdır. Şəxsi istifadə üçün tikilmiş evdir. Burada yerləşir evimizin ikinci otağı. 5 otaqlı ev. Cütdaşla tikilib. Bura üçüncü otaqdır. Burada yerləşir evimizin dördüncü otağı. Burada yerləşir evimizin beşinci otağı. Bu sanitar qovşağıdır. Bir sözdən səliqəli evdir. Evimizin startıv qiyməti 92 min manatdır. Real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışdəyiniz varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.